Ağdam rayonu Qiyasılı kəndi ərazisində 528 ədəd partlanmamış sursa tap aşkar edilib. Ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyin Xüsusi Mobil Çevik Əməliyyat Qrupu və Ağdam rayon polis şöbəsi ilə əməkdaşları dərhal həmin əraziyə göndərilib və baxış keçirilib. Qiyasılı kəndində yerləşən ərazinin düşmənin döyüş mövqeyi olduğu və mülki sakinləri obyektlərə qarşı oradan atəşlərin həyata keçirildiyi məlum olub. Ərazidə çoxlu sayda partlanmamış şerb üstadlarının olması aşkarlandı. Bunlardan 120 mm-lik 9M12 qrat raketləri 72 ədəd, ədəd e, 2 ədəd T-62P2 tankələrlə minası, 1 ədəd 100 mm-lik top mərmisi, 2 e, ədəd 152 mm-lik top mərmisi, e, çoxlu sayda mərmilərin partladıcıları və 25 ədəd 82 mm-lik ağfosfor tərkibli minatan mərmisi, 2 ədəd 120 mm-lik ağfosfor tərkibli minatan mərmisi olmaq aşkarlandı. 2 e, kalibrdə fosfor mərmiləridir. Cəmsi 27 ədəd fosfor təyibli mermirlərdi. Onlar qəza döşənində yolun kənarında yoldan 30 metr kənarın şərqinə tərəf ərazidə aşkar olunmuşdu. Aşkar olunmur Sursatlar Agentliyinin mütəxəssisləri tərəfindən Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarının iştiraki ilə partlaş yolu ilə yerində zərərsizləşdirilib. Qeyddəki ağfosfor tərkibli merminin mülki əhaliyə və obyektlərə qarşı istifadə edilməsi beynəlxalq humanitar hüququn tələblərinə və prinsiplərinə görə qadağandır.